Salam dostlar, bugün sizinle dünyada olan göller hakkında danışaq və deyirik ki, göl nədir? Göl dünya okeanıyla birbaşa şəkildə əlaqəsi olmayan təbii qapalı su hövzəsinə göl deyilir və deyirik ki, göllər mənşəyinə görə bir neçə yerə bölünür. Bunlardan birincisi deyirik ki, tektonik mənşəli göllərdir. Tektonik mənşəli göllər iki cür olur. Sinklinalda, yəni əyilmə zonasında yerləşən göllər, bir iki qrabenli yerləşən göllər, Şərqi Afrika sınma zonasında yerləşən göllər, Tanganyika, Nyasa, Rudolf Gölü. Bunlar qrabenli yerləşən göllərdir. Rudolf Gölü şor suludur. Tanganyika, Nyasa gölləri isə şirin suludur. Yəni deyirik ki, əgər ki bir göldən çay başlayırsa, bu, yəni ki, həm çay tökülür, həm çay başlayırsa bu şirin suludur. Yox, əgər ki ancaq çay tökülürsə bu şor suludur. Və Rudolf Gölü burada bir de o şeyə fikir verin ki, əgər ki xəritədə hər hansı bir gölün rəngi çəhrayı rəngdə verilibsə, bu sizə deyir ki, mən şor sulu görəm deyir. Və sonra baxırıq buradan, həmçinin Baykal gölü, Balxaş gölü və Urmiya gölü də qrabenli yerləşən göllərdir və Urmiya ilə Balxaş gölü şor sulu gölü olduğu halda Baykal gölü isə şirin sulu göldür. Çünki Baykaldan başlayan çay var, Xanqara çayı Baykal gölündən başlayan çaydır, Yenisinin qoludur. Və bundan başqa tektonik əyilmə zonasında olan çaylar var, göllər var ki, məsələn, Viktoriya gölü, Çad gölü, bunlar tektonik əyilmə zonasında yerləşirlər, yəni sinklinalda yerləşirlər. Və belə bir sual düşür ki, Viktoriya gölü niyə bəs Tanganyika kimi çox dərin deyil? Deyirik ki, Viktoriya sinklinal zonadadır, qrabendə deyil, qrabendə yerləşən göllər dərin olur. Deməli, sonra qeyd edirik ki, həmçinin Xəzər dənizində qeyd edirik ki, Xəzər dənizi də Aral dənizidir. Bunlar göl dərsində deyirik, çünki okeanla birbaşa əlaqəsi yoxdur və bunlar şorsulu göllər gedir və bunlar da tektonik əyilmə zonasında tektonik qalıq mənşəli göllər kimi qeyd edirik bunlarda. Və uçqun bənd mənşəli göllər bizdə Göygöl, Maral Göl, Zərif Göl, Ördək Göl, Şamlı Göl bunlar uçqun mənşəli göllərdir. Yəni uçqun mənşəli göllər bizdə necə yaranıbdır? Kəpəz dağı aşıb Ağcaçayın qarşısını kəsibdir və burada 7 dənə möhtəşəm göl yaranıbdır və dünyada da bu cür göllər var. Məsəl üçün Tacikistanda, Tacikistan bu hissədə yerləşir. Burada Sales gölüdür. Sonra deyirik ki, Efiopiyada Tanı gölü. Bunlar deməli uçqun bənd mənşəli olan göllərdir. Və buzlaq mənşəli göllərdən danışaq. Buzlaq mənşəli göllər necə yaranıbdır? Buzlaq mənşəli göllər deyirik ki, Avrasiya şimalında, bir de Şimali Amerika şimalında 4. dövr buzlaşması olubdur. Bu buzlaşma əridiyi zaman təbii çökəklər su ilə doludur və buzlaq mənşəli göllər formalaşıbdır. Buzlaq mənşəli göllər şirin sulu göllərdir. Məsəl üçün Avropada olan buzlaq mənşəli göllər sayaq. Aneqa, Ladoga, bunlar Rusiya ərazisindədir. Finlandiyada Sayma, İnari və İsveçdə Venerin, Vetterin gölləri mövcuddur. Venerin, Vetterin də onun yanındadır və bunlar buzlaq mənşəli göllərdir. Deyirik ki, bunlar buzlaq mənşəli göllər, şirin sulu göllərdir. Ladoga ilə Oneq arasında çay var. Bu Sivil çayıdır. Ladoga'dan birbaşa Pil körfəzə tökülən çay isə Neva çayıdır. Bundan başqa dedik ki, həmçinin Almanya'da olan Bodin gölü de buzlaq mənşəli göldür. Macaristan'da Balaton gölü var ki, Balaton gölü tektonikdir. Tektonik mənşəli de Balaton gölü ve şirin suludur. Həmçinin Cenevre gölü mövcuddur. Tektonik mənşəli bu yerləşir. Deməli, Fransa ilə İsveçrə sərhədində yerləşir və şirin sulu göldür, tektonik mənşəlidir. Və İtaliyanın ən məşhur göllərindən biri də Garda göldür, bunu da yadda saxlayırıq. Və həmçinin Şimali Amerikada olan buzlaq mənşəli göllərə baxaq görə onlar hansılardır. Deyirik ki, yuxarı Şimali Amerikada Böyük Qum gölü, Böyük Ay gölü, Winnipeg gölü, Athabasca gölü, sonra Böyük Göllər Sistemi yuxarı, Michigan, Huron, Erie, Ontario, bunlar da buzlaq mənşəli göllər sırasındadır. Və deyirik ki, burada bu Böyük Göllər Sisteminə təkcə Michigan sırf ABŞ-ın ərazisindədir. O birisi yuxarı Huron, Erie, Ontario, ABŞ ilə Kanada sərhədində yerləşir və Erie ilə Ontario arasında Niagara çayı üzərində Niagara şəlaləsi yerləşir. Böyük Ay gölündən isə Mackenzie çayı başlayır və bunlar şirin sulu göllərdir, buzlaq mənşəli göllərdir qeyd edirik. Və deyirik ki, burada bir dənə böyük duzlu göl var ki, bu böyük duzlu göl şor sulu göldür və tektonik mənşəlidir, ABŞ-ın ərazisində yerləşir.
Və həmçinin meteorit mənşəli göl var ki, meteorit mənşəli göl, yəni meteorit düşdüyü zaman boşluq yaradır, yəni çökək yaradır, həmin çökəkdə su dolur və meteorit mənşəli göl yaradır ki, bu da Estoniyada Kala göldür ki, meteorit mənşəlidir və həmçinin Kars mənşəli göl mövcuddur. Kars mənşəli göl hardadır? Yəni yeraltıdan yaratdığı göllərdir. Bu Qərbi Sibirdə Çanı gölü var ki, bu sırf Kars mənşəli göldür və həmçinin burada qeyd edeyim ki, bu Şimali Qafqaz tərəfində Elton Baskınçak gölləri var ki, bu da Rusiya ərazisindədir və Şorsuzu göllər sırasında gedir. Və həmçinin bunlar tektonik mənşəli göllərdir. Bunu da yadda saxlayırıq. Və mən sizə Laqon mənşəli göl göstərim. Laqon mənşəli göllərdən biri dünyada Maracaybo göldür. Laqon mənşəli göl nədir? Dəniz sahilində yer alan göllərdir ki, yəni dəniz sahilindədir, lakin birbaşa dənizlə əlaqəsi yoxdur. Bunlar Laqon mənşəli göllərdir. Dünyada Maracaybo gölü, bizdə isə Azərbaycanda gölünü deyirik ki, Laqon mənşəli göllər sırasında gedir. Həmçinin Titikaka və Popo gölləri Ant dağları yerləşir ki, bunlar tektonik mənşəli göllərdir. Titikaka ən yüksək dağ gölüdür və Şirin sudur. Popo gölü isə Şorsulu göldür. Bunu yadımızda saxlayırıq. Türkiyə ərazisində yerləşən Van və Tuz gölləri də tektonik mənşəlidir və Şorsulu göllər sırasında gedir. Biz Avstraliyanın gölləri haqqında da danışaq. Avstraliyada yerləşən göllər Eyre, Torrens, Hilleri və Argyle'dir. Hilleri gölü bu hissədə yerləşir. Eyre gölləri, yəni ən böyük göl sistemi Eyre gölüdür. Və deyirik ki, Torrens və Argyle gölləri də yerləşir Avstraliyada və deyirik ki, Eyre'dir, Torrens'dir və Çera Hilleri gölüdür ki, bunlar qalıq mənşəli göllərdir. Və Argyle özü isə tektonik mənşəli göldür. Bunlar içərisində bir də Argyle deyirik ki, Şirin sulu göldür. Ümumi şəkildə bunları qeyd edirik ki, sahəcə ən böyük göl Xəzər dənizdir. Ən böyük Şirin sulu göl Yuxarı göldür. Ən duzlu göl Ölü dənizdir. Və ən dərin göl Baykal göldür. Və daha sonra isə Tanqanikadır. Azərbaycanda ən dərin göl isə Göy göldür. Və ən uzun göl Tanqanikadır, ən hündür dağ göl isə Titikaka gölüdür.